Nuranın həyatı qələmə alınarsa, onu rus yazarı Boris Polevoyun məşhur əsərlərindən birinin adı ilə də adlandırmaq olar. Əsl insan haqqında povest. Həyatın zərbələrinə sinə gərməyi bacaran, sığmayan, əksinə bərkiyən, sevməkdən, yaxşılıq etməkdən usanmayan fədakar insan. Axı bugün tərəddüd etmədən hər kəs onu xeyriyyəçi insan kimi tanıyır. Kim dara düşsə, ağlına ilk gələn Hacı Nuran olur. Yaxşılıq sanki onun timsalında bir örnəyə çevrilib. İndiyə qədər həyat proqramında saysız-hesabsız insanların taleyindən söz açılıb. Bugünsə taleylərə biganə qalmayan, cəmiyyətdə mərhəməti, xeyirxahlığı öz əməlləri ilə təbliğ edən bir insanı daha yaxından tanıyaq. Hacı Nuran Hüseynov 1977-ci il yanvar ayının 31-də Bakıda anadan olub. 8 nömrəli orta məktəbin məzunudur. Orta məktəbi əla qiymətlərlə bitirən Nuran Hüseynov həm müəllimlərin, həm də məktəb yoldaşlarının sevimlisi olub. Elə buna görə də dostluq münasibətləri bugün də davam edir. Axı Nuran Hüseynov yaşıdları arasında fərqlənməyi bacarırdı. Salam, salam. Maşallah. Neçə ildir səni görmürük bana, neçə ildir. Heç dəyişilməm sizi, maşallah. Yo, nə danışırsam, maşallah. Oturun uşaqlar, oturun uşaqlar. Oturun uşaqlar. Əslə, maşallah, istəyirəm tanış eləyəm Şəfiqə müəllimə. Mənim ilk müəlliməm olub, burada mən oxumuşam və... Heç dəyişilməmişsiniz. Yo, nə danışırsan, Hacı Nuran, gör neçə ildir səni görmürük, valla. Özə dəftərlər, bir hər şeyi hazır, mən saxlamışam, şəkillərimi də saxlamışam. Baxaram, baxaram. İndi bu saat gedib sənə şəkillərimi də göstərəcəyəm. Hacı Nuran 8 nömrəli məktəbdə oxuyurdu, mən də orada dərs verirdim. Uşaqlıqdan bu birinci sınıfacan, axıracan. Beşlə qutarıbdı. Müəllimlər hamısı, müəllimlər, tələbələr bunun xətrini çox istəyirdi. Özü istiqanlı uşaq idi bu. Uşaqlıqdan elə belə idi. Bu uşaqlıqdan nəsə belə, bax gedib görürdü küçədə biri invaliddir, gedirdi ona pul verirdi. Anası verirdi məktəbə ki, ged özün üçün zavtırıq al. Götürürdü, verirdi invalidlərə. Uşaqlıqdan belə idi. Sonra ki, bu qutardı, məktəbi zadı, bu getdi, başladı cəmaata kömək eləməyə. Uşaqlıq dostları Əli Axundov, Ənvər Şıxalizadə və başqaları bugün də keçmiş xatirələri yada salır, nə yaxşı Nuranı tanımışıq deyirlər. Bu illər ərzində bir-birlərinə elə doğmalaşıblar ki, ailələri arasında da bağlantı yaranıb. Nuranla biz birlikdə bağçada tanışdığımız başlayıb əvvəldən. Mənim anam tərbiyəçi olub 120 nömrəli bağçada. O bağça Neft Akademiyasında yerləşirdi və Neft Akademiyasının müəllimləri öz uşaqlarını işə gedərkən saxlayır, göndərirlər bağçaya. Demək olar ki, 5 yaşından biz başladıq orada. Birlikdə tərbiyə almaq. Nuran çox vətənpərvər bir insandır, Ənvər kimi. Onlar başladılar bizim ədəbiyyatımızı, bizim şairlərimizi, bizim adət-ənələrimizi araşdırmaq. Bilirsiniz, bu elə bir iki tərbiyənin sintezi şəklində, qovşağı və istər-istəməz biz gördük ki, bu iki gənc tamamilə başqa cürə oldu. Nuran çox diqqətçil bir insandır. Belə olmur ki, kiminsə ad günüdür, yoxsa bayramıdır, 00:00 olan kimi ki, bir gün başqası ilə əvəz olunur, Nurandan mütləq təbrik gələcək. Və telefonda, misal üçün, indi bu mobil telefonlar, şəbəkələr, səz gələndə məndə heç bir şübhə olmur ki, bu Nurandır. Orta məktəbi bitirdikdən sonra həkim olmağı arzulasa da, o zaman bunu reallaşdıra bilmir. Və 1993-cü ildə Azərbaycan Dövlət Neft Akademiyasına daxil olur. Sözünüz üçün uşaqlıqdan həkim olmaq istəyirdim. Çünki deyirəm, yenə də həm mənim babam,
özü Kazan Dövlət Tibb Universiteti bitirmişdi 1927-ci ildə və belə deyək ki, yəni bütün mənim əhatəmdə olan qohumlarım çoxsa həkimlər olduğu üçün dayılarım da həkimlər idi. Mən həkim olmaq istəyirdim, amma nəsə taliyə ilə gətirdi ki, mən sənədlərimi o zaman Azərbaycan Dövlət Neft Akademiyasına verdim. Çünki həmin ildə biotexnoloji və tibbi aparatlar və sistemlər, belə bir ixtisas fakültənin nəzdində belə bir ixtisas açılmışdı. Dedim ki, tibbə uyğun, yəni yaxındır və inşallah qismət olsa nə vaxtsa tibbə də daxil olacağım, həkim olacağım. 1997-ci ildə universiteti qırmızı diplomla bitirən Nuran Hüseynov magistr təhsili də alır. Daha sonra Azərbaycan Milli Elmlər Akademiyasının Kibernetika İnstitutunun aspiranturasına daxil olur. 2002-ci ildə elmi iş müdafiə edərək elmlər namizədi elmi dərəcəsini qazanır. 2009-cu ildə isə Azərbaycan Respublikasının Prezidenti yanında Ali Attestasiya Komissiyası tərəfindən dosent adına layiq görülür. Lakin uşaqlıqdan bəri həkim olmaq arzusu onu tərk etməmişdi. Bütün bu elmi uğurlara rəğmən Nuran Hüseynov həkim olmağı qərara alır və Azərbaycan Tibb Universitetinə daxil olmağı bacarır. İkinci ali təhsilini həkim kimi uğurla başa vurur. O hələ tələbə olarkən işləməyə başlayır. Ancaq qəribədir ki, onun ilk iş yeri ixtisasından tamamilə uzaq bir sahə idi. Belə ki, 1994-cü ildə Şərq İnformasiya Agentliyində müxbir vəzifəsində işləməyə başlayır. Bu, onun mediada ilk addımı olur. Bəli, bu addım onu sonradan radioya, daha sonra isə televiziyaya gətirəcək, xalqa xeyriyyəçi bir insan kimi tanıdıb sevdirəcəkdi. 20 il bundan qabaq Hacı Nuranı tanıyanda, Nuranın 20 yaşı var idi. Nə o gün, nə sonra, nə də bugün Nuranın heç vaxt maliyyə imkanları geniş olmayıb. Nuran çox sadə, zəhmətkeş və ziyalı bir ailənin övladıdır. Amma Nuranın içində xeyirli iş görmək istəyi coşub daşırdım. Nuran deyirdi ki, çox böyük bir istəyim var, çox böyük bir arzum var. İstəyirəm imkansız adamları, xəstə olan adamları, ehtiyacı olan insanları, maliyyə imkanları geniş olan adamlarla görüşdürüm. Yəni, mən istəyirəm bu mənim həyatımın bir missiyasını çevirilsin. Məni radio dəvət elədilər. Radioda bir sağlamlıq verilişi idi. Sağlam ol adlanırdı, sağlamlığına bağlı. Mən bir qonaq kimi dəvət eləmişdir. Radio zəng eləyən tamaşaçı, belə deyək ki, Gözdən Əlil İntiqam və Sevinc idi. İki bacı qardaş, onlar tam belə görmürlər və verilişi zəng verdilər. Mən bir sualıma cavab verdilər və dedim ki, siz bir hədiyə qazanmışsınız. Gəlin Space televiziyasına və o hədiyəni götürün. Deyək ki, biz gələ bilmirik, biz Gözdən Əlilik. Və belə biz özümüz getdik onların yanına, belə deyək ki, işimiz bu. Birinci belə, yəni ki, belə imkansız belə deyək, müalicə ehtiyacı olan insanla biz tanış olduq. Olap uşaqlıqdan ehtiyacı olan insanlara kömək əlini uzadıb. Lakin bu istək sonradan həqiqi bir missiyaya, həyat tərzinə çevrilməyə başlayıb. Əlbəttə, daxildən gələn bu sevgi heç də öz-özündən yaranmamışdı. Valideynlərindən aldığı tərbiyə, onların nümunəsində gördüyü insani davranışlar Nuran Hüseynovun məhz belə bir insan kimi formalaşmasına böyük təsir göstərmişdi. Nuranın anası və atası həmişə qayğıkeş idi. Mənim onu həmişə hiss eləyirdim. Onlarda olarkən atası, anası çalışırdı. Eşitsin səni, qulaq asın, bilsin nə problemlərin var. Bizim bir mənzilimiz var idi və o başqa bir mənzil, elə bir dövlət tərəfindən o zaman, Sovetin vaxtında onlar mənzil almışdılar. O iki bir mənzilin açarları qaytardılar dövlətə, köçdülər başqa bir mənzilə. Çox adam deyirdi ki, siz rahat o köyünə mənzili də saxlaya bilərsiniz. Atam o qədər düzgün adam olmuşdu ki, yəni bizim qovmalarımızı təsdiq edilər ki, açarları qaytardılar hökumətə. Həyətdə onlarda bir bağ var idi. Atası orada alma əkmişdi. O almalar demək olar ki, ikinci ildən sonra bəhər verirdilər və böyük bir almalar idi. Və yadımdadır ki, 2-3 ağac idi, vaxt aşırı biz düşürdü, onları sulayırdı.
Və bir hal var idi ki, o vaxtı mən sonradan bildim onu. Açan bir nəfər atasına müraciət etmişdi, almanlar xoşuma gəlir. O da almanı çıxardıb ona bağışlamışdı və Nuran çox körlənmişdi o zaman. Valideynlərinə həmişə həssas yanaşırdı. Onların etirazına belə baxmayaraq, səhhətlərini daim nəzarətdə saxlayar, tez-tez müayinələrdən keçirərdi. Lakin taleyin ağır sınağı atası Nəriman bəyin qəfil xəstəliyi ilə başladı. Cəmi bir neçə il sonra isə anası Nailə xanım ağır xəstəliyə düçar oldu. Hər şey də elə bundan sonra başladı. Bir gün ərzində atamın insult xəstəliyi keçirdi, ağır bir xəstəlikdir və 50 gün ərzində yəni dünyasını dəyişdi. Çox ağır idi, çətin idi bizim üçün, həm anam üçün və deyək ki, ilini verdik, biraz keçdi, deyək ki, biraz özümüzə gəldik. Sonra anamın vəziyyəti kəskin dəyişildi və onun beyin xərçəngi, belə bir diagnozu qoydular. Beyin o qədər sıxılırdı o şişdən ki, dedilər ki, heç bir şey mümkün deyil eləmək. Qısa zaman ərzində valideynlərini itirmək onun üçün çox ağır idi. Odur ki, nə qədər həyat sevər, nikbin insan olsa da, o bu itkini çox ağır yaşayır. Anasının gedişi ilə dünya onun üçün sanki boşalır. Gözümün nuru, canım ana, böyüttün sən məni yana yana. Odlusan gün kimi, bir qaynar həyat kimi. Ancaq həyat davam edirdi. Xəstələrlə ünsiyyət, onların dərdinə şərik olmaq sanki onun gündəlik həyat tərzi idi. Son ucda isə yaşadıkları onun səhhətindən də yan keçmir. Moskvada çəkilişdə olarkən anidən vəziyyəti pisləşir. Səhər oyananda isə o heç nə görmür. Nuran Hüseynovun gözləri tamamilə tutulmuşdu. Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlunun dəstəyi ilə müayinəyə aparılır və müalicə nəticəsində səhhəti bir qədər yaxşılaşır. Amma bu elə də uzun çəkmir. Tezliklə səhhətinin heç də normal olmadığının fərqinə varır. Dostlarım belə deyək də, hamı deyilər ki, hamı bir nəfər kimi deyilər ki, ged müayinədən keç, yəni sənə nəsə olub, ola bilmək üçün çox arıqlayırsan, çox, yəni belə səhhətim də pisləşmişdi, artıq öz ayağımla getdim, müayinədən keçdim, bazar günü idi və adi bir qan analizi verdim və ağciyərin rengeni elədim və rengeni mənə həkim verəndə qorxa-qorxa verdi ki, dedi ki, deyəsəm, yaxşı çəkilməyib, onlar təzədən biz rengen edək. Dedim, yox, lazım deyil, siz verin mənə, mən bir baxım. Baxdım, gördüm ki, çox böyük bir, belə bir edək, şiş görsənir, da? Şiş görsənir ağciyərin üstündə. İnanmadım nəsə, fikirləşdim ki, bəlkə məndə vərəm xəstəliyidir ya başqa bir nəsə şey ola bilər və səhərə qədər yəni bir fikir elədim ki, nə xəstəlik ola bilər. Səhər tezdəndən getdim vərəm xəstəxanasına. Seva xanım, şöbə müdiri, tez həmin analizlərimi, müayinələri götürdü, getdi bir professorun yanına və qaydandan sonra göz yaşları görürüm ki, gözündə belə qurumur və qorxa-qorxa dedi ki, burada çox pis çəkilib, biz təzədən başqa bir yerə gedir və mən başqa bir xəstəxanaya götürülür, amma yol boyu özüdür və bir həkim maşında görürüm ki, ağlayırlar durmadan, dedim bir şey, niyə ağlayırsınız, mən də xərçəng də öl ki, belə dedim, dedi, bir hiss eləyirdim. Gittik başqa bir yerdə müayinədən keçəndən sonra artıq dedilər ki, sizdə xərçəngdir, bəd xəstəlik xərçəng. 2012-ci ilin may ayının 24-də müalicə üçün ilk olaraq Türkiyəyə yola düşür. Daha sonra bir neçə başqa dövlətlərdə də olan Hacı Nuran sonuncu müalicəsini Almaniyada alır. Düsseldorf şəhərində Uniklinika xəstəxanasında müalicələrə başlanılır. Bir neçə dəfə ağır əməliyyat keçirən Nuran bəy, dostlarının və xüsusilə də dövlətimizin göstərdiyi dəstək sayəsində yenidən ayağa qalxır. Yaxşıyam, şükür Allah, yaxşıyam və Allahın köməyində, yaxşı insanların köməyində mən şükür Allah'a yaxşıyam və daha da yaxşı olacaq inşallah. Mən o ümidlə yaşayıram və o ümidlə 2 il ərzində burada Almaniyada müalicə alıram və inşallah inanıram ki,
çox az müddətdə mən inşallah vətənə dönəcəm. Birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva. O zaman həm Heydər Əliyev fondunun prezidenti kimi mənə çox kömək eləmişdilər müalicəmə. Onların dəstəyi olmasa, Heydər Əliyev fondunun vitse prezidenti Leyla xanım Əliyeva, onlar hamısı o qədər dəstək oldular mənə ki, mən həm bir dayaq, yəni bir hiss elədim ki, mənim arxamda insanlar var, dövlətim var. Çox bir çətin vaxtlar idi və demək olar ki, o ilə bir 5 dəqiqə danışmaq böyük bir tapıntı idi, imkan idi. Və bir vaxt o əməliyyat keçəndən sonra Almaniyada, Düsseldorf şəhərində belə oldu ki, imkanımız oldu ora düşməyə və onu baş çəkməyə dostlarımızla birlikdə. Əməliyyat keçirmişdi Nuran. Açıq şəkillərdə, bəzi şəkillərdə onu görürdüm, təsəvvür edə bilmirdim ki, o odur. Ancaq ora düşən zaman onun sesini eşidəndə, onun o gülüşünü eşidəndə adam tam başqa. Başa düşdü ki, həmin Nurandır, həmin adamdır. Adam istəyirdi ki, imkan dərəcəsi onun yanında qalsın. Çünki mən də əməliyyat keçirmişdim vaxtı ilə. Ancaq o zaman mənim yanımda anam idi. Onun yanında o zaman nə ata, nə ana var idi. Bu tipli xəstəliklərin havası, aurası da çox ağır olur. Klinikanın özünə gələndə də adama bir başqa cür təsir bağışlayır. Palataya daxil olanda da orada o qədər bu aparatlar var ki, həm də Düsseldorf klinikası məşhurlardan biridir. Orada son model aparatlardır, texnika ilə təmin olunub. Və onlara baxanda adamı biraz üşütmə tutur. Yəni, orada doğma, həmin o palatanın içərisində doğma gördüyüm şəxs Nuran idi ki, yenə də gülümsüyürdü. Onda olan həyat eşqinə hər kəs heyrandı. Hacı Nuran isə həyat eşqinin kökündə dayanan sadə bir həqiqəti etiraf edir. Ən ağır günümdə məni tək qoymayan inam olub. Bəli, onu amansız həyat məngənəsindən qalib çıxaran inam. Hələ sağlamlığına tam qovuşa bilməsə də, o bir an belə ümidini itirmir. Yaşamağa və yaşatmağa davam edir. Ondan kömək gözləyənlərin səsinə səs verməyə tələsir. Şükür Allah, müalicə aldım, dözdüm. Çox ağır bir müalicə idi. Kimyoterapiyadan, şua terapiyaya sonra bir neçə ağır əməliyyatlar keçirmişəm. Süsü bir cihaz mənə bədənimə tikmişdilər. Tez bir zamanda mən yenə getməliyəm. Gedib gəlirəm yəni tez. Yəni tez-tez gedib gəlirəm. Belə deyil ki, tamam yəni qutarsın həkimlər yəni. Peki olmaz bu xəstəlik elədi ki, hər an özünü göstərə bilər. Ona görə biraz həkim nəzarətində olmalıyam. Yaşadıqlarına baxmayaraq, o nə qədər uğurlu, xeyirxah işə imza atıb. Onun gördüyü işlərin miqyasını bilmək üçün yetər ki, onun haqqında danışan insanlara nəzər salasan. Azərbaycanda elə bir insan yoxdur ki, o Hacı Nuranın xeyirxah əməllərindən xəbərsiz olsun. Bu insanları sevmək, insanları hər zaman düşünmək, insanlara yaxşılıq etmək xüsusiyyətləri onu gətirib çıxardıb belə bir gözəl verilişə, hansını ki, o aparır və eyni zamanda müəllifidir mərhəmət verilişinə.
Və çox gözəl də aparır. Mən görürəm nə qədər insanlar Hacı Nuranı sevərək ona dua edirlər. Ondan kömək gözləyirlər. Baxmayaraq ki, bir müddət bundan öncə Hacı Nuranın özünə ciddi kömək lazım idi. Nuranla yaxından tanış olan adam heç vaxt ondan ayrılmaq istəməz. Yaxşı mənada. Niyə? Ona görə ki, Nuranın gözəl aurası var. İnsanı başa düşmək bacarığı var. Gözəl yumor hissi var və sadiq dostluq. Niyə görə sadiqlikdir? Məsəl üçün, çox vaxt mənim elə hadisələr var, yadımdan çıxır. Yaxın dostlar belə heç ad günlərini bilmirəm. Amma Nuran elə bir, hətta bizim ailə üzvlərinin elə bir adam yoxdur ki, onun ad gününü əzbərdən bilməsin. Və eləcə də öz yaxın dostlarının ətrafında. Əgər planeti məhv olmaqdan qoruyacaq bir şey varsa, bu xeyirxahlıqdır. Bir insanın dərdinə şərik olmaq, onun şəfa tapmasına, ən azından vəsilə olmaq özlüyündə bir xeyirxahlıqdır. Təbii ki, dəyərli olan heç bir şey həyatda mübarizəsiz qazanılmır. Onun mübarizəsi televiziyada açdığı ilk verilişdən başlayır. Mərhəmət Sorağında adlı canlı televiziya verilişi 2004-2005-ci illərdə yayımlanırdı. Elə həmin illərdə eyni televiziyada Nuran Hüseynov Xeyrə Doğru televiziya verilişini təqdim edir. O illərdə onunla çiyin-çiyinə çalışan teleaparıcı və ictimaiyyətçi Solmaz Əmirli bu verilişin çox böyük tamaşaçı auditoriyasının olduğunu deyir. Ən azından ona görə ki, insanlar öz problemlərinin şəffaf şəkildə işıqlandırılması baxımından düzgün istiqamət alırdılar. Mən o verilişin redaktoruydum, Nuran aparıcısıydı. Veriliş az bir vaxtda çox populyar bir verilişə çevrildi. Onun ətrafına xeyli insan toplandı. Nə qədər insan sağlamlığına qovuşdu o dövrdə. Bu veriliş təkcə yardım axtarışında olanlarla, yardım göstərmək niyyətində olanlar arasında vasitəçi rolunu oynamırdı. Eyni zamanda cəmiyyətdə yardımlaşma ənənələrini təbliğ edirdi. O zaman mən artıq öz rəfiqələrimlə belə sakit, nəsə xeyriyyə işlərlə məşğul idim. Özümüz nəsə bir ya pul yardıma edirdik uşaqlar evinə, ya da ki, hədiyələr aparırdıq. Və nəsə tanış olduq, o dedi ki, o nə gözəl mən sizdən tanış olmuşam, amma mənim çox böyük arzum var ki, bütün respublikada nə uşaq evləri var, onların hamısına gedim və imkan dairəsində hamıya yardım edim. Biz dedik ki, bu qeyri-mümkün bir şeydir, çünki respublikada uşaqlar evi çoxdur və sən çatdırmayacaqsan. O dedi ki, yox, mən söz verirəm ki, edəcəm bunu və etdi. Təbii, mən o vaxta qədər Nuranı tanıyırdım. Hətta mən tələbə vaxtından, belə deyək, bilirdim ki, belə bir insan var, o xeyriyə ilə məşğuldur, dostlarını ətrafına toplayıb, uşaqlara kömək eləmək istəyir, ehtiyacı olanlara, istər sosial şəraiti yaxşı olmayanlara, istər xəstələrə və belə bir veriliş yarananda təbii ki, biz o verilişin ətrafında olan diqqəti və ajiotajı görürdük tamaşaçılar tərəfindən. Bu, təkcə köməyə ehtiyacı olan insanların həmin verilişə müraciət etməsi demək deyil idi. Bu, eyni zamanda adi tamaşaçıların belə həmin layihəyə nə dərəcədə dəstək verməsinin bir təzahürü idi. Nuran 20 yaşında çox bir, böyük bir hərəkatın başlanğıcını qoydu. Xeyriyyəçilik hərəkatı, xeyir işlər görmək hərəkatı və insanlar axın-axın gəlirdi. Yardımsevər insanlarla birgə bir çox tanınmış simalar da bu xeyriyyə aksiyasına qoşulurdu. Hacı Nuranın yaxın dostları, xalq artistləri Ənvər Sadıxov, Həmidə Ömərova, Murad Adı Gözəlzadə, əməkdar artist Abbas Bağırov, müğənni Zamiq Hüseynov və başqaları bu xeyirxah işlərdə onu tək buraxmırdılar. Şükür ki, buna nail ola bildik. Çünki mən özümü də xırda bir iş olaraq, yəni öz sənətimlə də vaxtı ikən Hacı Nuranla bir yerdə biz yadıma gəlir ki, artıq bir 15 ildən çoxdur yəqin ki, yadımda da ki, çox fəal iştirak edirdik və elə təzə həvəs edirik, elə həvəs də gedirdik sevinə-sevinə. Əlbəttə ki, sonra bu daha böyük vüsət aldı və bu gedişat da bugünkü gündə göz qarşısındadır. Və mən də özümü burada bir iştirakçı kimi hiss edirəm. Mən Hacı Nuranla çox yerlərə biz getmişik ondan elə bir
evlərdə olmuşuq, elə bir məkanlarda olmuşuq. Yəni bu sözlə deyiləsi deyil. İnsanların çox ağır çətin günlərində biz onlarla bərabər olmuşuq. Ömrün bərəkəti yaxşı əməllərdir. Nuran Hüseynov öz xeyirxah missiyasını davam etdirməklə daha çox insanın sağlam həyata qayıtmasında səy göstərirdi. Növbəti dəfə Həsrət Bitsin layihəsi işıq üzü gördü. 2007-2014-cü illər ərzində yayımlanan bu veriliş bir çoxlarının köməyinə yetişdi. Salam, xoş gördük, hörmətli tamaşaçılar. Bugündən etibarən Xəzər televiziyasında yeni bir veriliş efiri üzü görəcəyik. Veriliçin adı Həsrət Bitsin. Verilişdə bir-birindən ayrı düşmüş insanlarına biz sizə məlumat verəcəyik. Sizi həyata bağlamağa, hicranları vüsala qovuşdurmağa, ümid verməyə gələn veriliş bir-birindən ayrı düşmüş qohumları, dostları birləşdirərək yüzlərlə insana sevinç bəxş edib. Bəzən ayrılığı yaşayan insanlarla qarşılaşarkən içimizdən elə bir nəyisə qırılır. Onların həyatına acıyırıq bəzən. Amma gözlərində diqqətlə baxarkən anlayırsan ki, onların həyatında bağlayan elə məqsəd bu həsrətin verdiyi ümiddir. İndi gəlin bir yerdə Əziz xanım gələ gedək və ümid varıq ki, bir neçə dəqiqədən sonra həsrət bitəcək. Salam. Xoş gəlmişsiniz. Əziz xanım, axır ki, sizin qonularınız tapıldı. Can, qurban olaram sizə. Hardan gəldim, tapdım buranı. Yeddi il ərzində televiziya ekranlarına çıxan veriliş insanların sanki bir pənah yerinə çevrilmişdi. Hər zaman olduğu kimi bu dəfə də Hacı Nuran cəmiyyətin tanınmış və ziyalı təbəqəsini təmsil edən şəxslərlə görüşür və efir vasitəsilə onların fikirlərinin ictimaiyyətə çatdırılmasında körpü vəzifəsini yerinə yetirirdi. Adam öz uşağını atmaz. Əlbəttə ki, mən də siz də, məncə də bütün insanlar belə fikirləşirlər. Bəlkə səbəbləri var, amma məncə nə səbəb ola bilir, amma uşaqları atmaq bu məncə o günah. Mən üzümü analara tutmaq istərdim. Öz övladlarından imtina eləyən analara. O analara ki, müəyyən səbəblərdən, indi keçirdikləri vəziyyətlərdən, stres vəziyyətlərdən, düşdükləri çıxılmaz vəziyyətdən, yəni məcburiyyət nəticəsində öz uşaqlarını atan analara üzümü tuturam. Övladlarınızı düşünün. Bütün bunlarla yanaşı, Həsrət Bitsin verilişi xeyir payı olan bütün işlərdə iştirak edirdi. Həsrət Bitsin verilişinin bir neçə buraxılışının qonağı tanınmış Türkiyəli aktyor və aparıcı Reha Yeprem oldu. Bu efirlər eyni zamanda qardaş ölkədə yayımlanan eyni məzmunlu mərhəmət verilişləri arasında bir körpünün yaradılması idi. Mənim arkadaşım, dostum, çox hörmət etdiyim insan Reha Yeprem. Bu verilişi bir yerdə inşallah aparacaq, Türkiyədə sunuculuq yapacaq. Kesinlikle çok güzel bir çalışma. İnsanların iyiliği için, faydası için çalışmak, insanların mutluluğu için çalışmak çok ulvi bir çalışmadır. Bu insanın adı kimi, özünde de içinde de bir nur var ve bu çok güzel kişindeki nur onun bir hayat tarzına çevrilip, onun emellerine çevrilip. Bu həmişə bir insanlara öz varlığı ilə, öz fəaliyyəti ilə bir xoş əhval-ruhiyyə gətirib, sağlıq da gətirib. Biz İtalyan şirkətiyik və burada Azərbaycanda fəaliyyət göstəririk. Hacı Nuran bizim işimizdə bizə həmişə yardımcı olub və mən fürsətdən istifadə edərək Nuranı ad günü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Deyirlər ki, tərifdə, təbrikdə, ümumiyyətlə, səmimiyyətdən doğan bütün xoş sözlər müsbət enerjidir. Elə isə mən də bu enerjini sidq ürəklə Nuran bəyə yollayıram. Təsisçisi olduğu Həyat Fondunun gələcəkdəki fəaliyyətində uğurlar arzulayıram. Doğum günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hacı Nuranı yaxından tanıyan insanlar onun nə qədər həyat eşqi ilə dolu bir insan olduğuna bələddirlər. Allah onu qorusun. Ürəyində bütün arzular çin olsun. Mən Hacı Nuranı Həyat Fondunun prezidenti kimi tanımışam. Onun çox gözəl insan olduğunu düşünürəm. Hacı Nuranın gördüyü iş bir insanın həyatda görə biləcəyi ən vacib işlərdən biridir.
Fürsətdən istifadə edərək əziz dostumuz Hacı Nuranı ürəkdən təbrik edir və ona daha 100 il ömür arzulayıram. Fare durante la propria vita. Ümid insan ruhunu qanadlandırıb həqiqət aləminə aparan nur nişanəsidir. Nə olursa olsun, ümidsizliyə qapanmaq olmaz. Ümidsizliyə heç vaxt qapanmayan Nuran Hüseynov xeyirxah insanlarla yardıma ehtiyacı olanlar arasında körpü rolunu oynamaqda davam edirdi. Həsrət Bitsin verilişinin davamı olaraq 2008-2012-ci illərdə Xeyir Körpüsü televiziya verilişi ekranlara çıxdı. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bu həftədən itibarən bizim verilişimiz Xeyir Körpüsü adı ilə efirə yayımlanacaq. Yenə də biz sizə bir-birindən ayrı düşmüş insanlardan, həmçinin müalicə, əməliyyata ehtiyacı olan insanlardan, tənha qocalardan sizə söhbət açacağıq. Bu dəfə Nuran verilişdə tək deyil, həmkarı Sevinç Əliyeva ilə birlikdə çıxış edirdi. Hacı Nuran adət üzrə məktublar göndərilən ünvanlara yollanır, insanların dərdlərini dinləyir və xeyirxah insanları bu cür imkansız ailələrə yardım etməyə çağırırdı. Çox adam deyir ki, bax, xeyir bir iş görmək çətin məsələdir, pul lazımdır, maliyyə dəstək olmalıdır, kimsə kömək eləməlidir. Sadəcə olaraq bir vasitə olmaq ya da kiməsə bir əl uzatmaq, kimsə yolu keçir, ona yol vermək, özünə xeyir eləmək nə mənadır? Bax, tutaq ki, kəmərlər. Avtomobildə çox vaxt baxırsan, cavanlar ya da biraz yaşlı nəsil istifadə eləmirlər. Deyirlər ki, utanırıq. Xeyir Körpüsü layihəsi efirdə yayımlandığı 3 il ərzində yüzlərlə insan şəfa tapdı, sağlam həyatına qovuşdu. Nuran Hüseynov hər bir xəstənin əməliyyatında yaxından iştirak edir və sona dək bütün prosesi izləyirdi. Deməli, burada bu xəstənin deməli, süd vəzinin xərçəngi idi. Buna əməliyyat olundu, yəni döşü götürüldü tamam və bizim Almanya'dan professor gəlib bizə buna. Burada deməli, bu əməliyyatı bərpa eləmək istəyirdi döşünü və indi bu dəqiqə gördüyünüz kimi döşü bərpa elədi. Yəni ki, yeri toxumalarla onun döşünü əvəz eləmişik. Nuran Hüseynov xaricdən dəvət olunan, təcrübəli həkimlərin səyləri nəticəsində baş tutan müayinə və əməliyyatların həyata keçirilməsində də yaxından iştirak edirdi. ABŞ-da Smile Train təşkilatı Doşandodaq uşaqlara köməklik göstərən təşkilatdır. Və mən də bu təşkilatla əlaqə qurdum. Doktor Əliyevin köməkliyi ilə biz Azərbaycana gəlişi təşkil etdik. Birinci gün uşaqları müayinədən keçirdik və indi də onların əməliyyatına başlayırıq. Bəzən kömək görəcəklərinə inanmayan insanlar sonda sevincləri səbəbindən göz yaşlarına hakim ola bilmirdi. Bu cür kövrək səhnələrə Xeyir Körpüsü verilişinin tamaşaçıları dəfələrlə şahid olublar. Görürsünüz, hal-hazırda Rəksənlərin əməliyyatı gedir və biləsə nə deyərdiniz? Sevinirsiniz? Sevincimi bir yad edim, keçəttim, İnanma Allah ki, bu günə elə gözləyirdim ki, mən səbirsizliklə gözləyirdim. Allah köməyiniz olsun. Nuran bəy, əsərin əsas qəhrəmanı sizsiz. Sağ olun. Lakin sevinclə kədər bəzən eyni adımlayırdı. Müxtəlif xəstəliklərdən əziyyət çəkən insanların həyat hekayəsini dinləyən Hacı Nuran bəzi məqamlarda göz yaşlarını gizlədə bilmirdi. Xəstə insanlar hansıları ki, indi bir xəstəliyə düşər olublar. Çətindir onların yanında olmaq. Birinci onlarla görüşmək, danışmaq çətindir. Çoxlu enerji tələb edir. Çünki o insanlar səndən nəsə gözləyir. Sən onlara bir ümid çırağısan ki, onlara bir dəstək olmalısan onlara. İnsanlara faydalı olmaq məqsədi ilə dayanmadan çalışan Nuran Hüseynov Xeyir Körpüsü verilişi ilə yanaşı daha bir layihəyə imza attı. 2011-2012-ci illərdə ölkəmizdə və onun hüdudlarından kənarda yaşayan istedadlı və vətənpərvər insanların fəaliyyətini əks etdirən Vətənimdir Azərbaycan televiziya verilişi işıq üzü gördü.
Bu verilişdə Azərbaycanın görkəmli elm və mədəniyyət xadimləri, o cümlədən Lütfizadə, Çingiz Sadıxov, Tahir Salahov, Fidan və Xuraman Qasımovalar, Polad Bülbüloğlu, Hüseyn Axundov, Əskər Məmmədov, Vaqif Bayramov və başqalarının həyat və yaradıcılığı öz əksini tapırdı. Çox maraqlı insanlarla o görüşlər təyin eləmişdi. Lazım olsaydı dünyanın o başına da gedərdi ki, o insanları görsün, tanış olsun və onlar da bizim barəmizdə söhbət aparsın. İngilis, alman, rus, türk dillərində sərbəst danışan Nuran Hüseynov dünyanın 50-dən çox ölkəsində səfərdə olub. Bu səfərlərin əksəriyyəti Vətənimdir Azərbaycan televiziya verilişinin hazırlandığı ərəfədə baş tutub. Verilişdə həm də ölkəmizin ictimai-siyasi həyatında baş verən mühüm hadisələrdən də bəhs olunurdu. Buna misal olaraq, Moskvada Bakı jurnalının ingilis dilli versiyasının təntənəli təqdim etmə mərasimini göstərmək olar. Əziz qonaqlar, dəyərli dostlar, Art Multimedia Muzey evində sizi qarşılamaqdan çox məmnunam. Təşəkkür edirəm bugünkü gecəni bizimlə keçirirsiniz. Yəqin bizim oxucuların yadındadır ki, 4 il bundan əvvəl 2007-ci il dekabr ayında Bakı jurnalı işıq üzü gördü. Bu milli dərgidir, hansı ki bunu hamı gözləyirdi. Buna tələbat var idi. Bu dərgi ölkəmizin mədəniyyətini, adət-ənənələrini, görkəmli şəxslərini bütün dünyada tanıdacaq. Ona görə də Leyla Əliyevanı və bütün həmyerlilərimi təbrik edirəm. Zimlikov, Azərbaycan. Ümumiyyətlə, bu rus dilli jurnal çox böyük uğur qazanıb və mən bilirəm ki, Moskvada akreditə olunmuş diplomatlar, səfirliklər çox maraqla onu izləyirlər, hətta bir də görsən zəng eləyirlər, bizə xahiş eləyirlər ki, yeni çıxan nömrəni biz onlara göndərək. Bilirəm ki, jurnal çox uğurla, müvəffəqiyyətlə oxunur. İki il bundan öncə məndə açıq ürək əməliyyatı olmuşdu və Hacı Nuran yazırdı mənə, soruşurdu, hamıdan çox yazırdı. Nəinki mənim yanımda olan ən yaxın adamlar mənə də belə qayğı göstərmirdilər. Nəinki Hacı Nuran hər zaman yazırdı. Amma biz görüşəndə belə bir mağit kimi hopduq bir-birimizə. Dir, Narmina, mən çox hiss edirdim, mən sənlə yaşayırdım. Nəinki sənin açıq ürək əməliyyatın məndə keçirilmişdi. Hacı Nuran doğrudan da adı kimi çox nurlu bir insandır. Həmişə nur saçır. Öz gülüşü ilə, təbəssümü ilə ətrafa nur saçır və həmişə də başqaları üçün yaşayır, başqaları üçün çalışır. Uzun illər televiziyada xeyriyyəçilik missiyasını inamla yerinə yetirən Hacı Nuran 2012-ci ildə ilin xeyriyyəçisi adını qazandı. Lakin həmin ildə Nuranın öz səhhətində problemlər yarandı. Bu acı xəbər bütün ölkə ictimaiyyətini sarsıdacaq qədər üzücü idi. Nailə xanım o vaxtı ki bizə gəlmişdi, bizdə qonaqlığı idi, biz oturmuşduq. İki bacı biz, necə deyirlər, danışdıq ikimiz, uşaqlar heç eşitmirdilər. O mənə dedi ki, bilirsən, Nuran çox ürəyinə salır hər bu xəstəliyi, hər bir bu ki uşaqlar xəstələnirlər, böyüklər xəstələnirlər. Bəz vaxt imkan çatmır ki onlara köməklik eləmək. Mən də ona dedim ki, indi o onun yoludur, o yolu o seçdi. Nailə xanım deyir, bilirsən, mən onun ana ürəyi, onun ürəyinə gəlmişdi. Mən deyir, qorxuram, o hər şeyi ürəyinə salır. Allah eləməsin, o xəstələnər. Nuran xəstələnəndə mən qulaqlarıma inanmadım. Həqiqətən, biz bütün ailəmiz şokdaydıq. Ona görə ki, biz fikirləşdik ki, bu yanlış bir məlumatdır. Nuran heç vaxt demirdi ki, onun harası ağrıyır. Mən eşitməmişəm. Misal üçün, Nailə xanımın xəstəliyində Nuran onu çox ağır qarşıladı, atasının vəfatını. Amma o heç vaxt elə bir özünü düşünmürdü bu insan.
Lakin ən çətin anlarda Hacı Nuranın yaxın dostları onu diqqətdən ayrı qoymadı. Arda-arda xeyriyyə konsertləri təşkil olundu. Hacı Nuran hamımızın yaxın dostudur, yaxın və mənim şəxsi yaxın dostumdur. Ürəyimdə olan məhəbbəti sözlərlə, ona olan məhəbbəti sözlərlə ifadə edə bilmirəm. Mən arzu edirəm ki, Nuran tez inşallah sağ olsun, qoşulsun bizim sıraya. Nuranın burada olmağı bizim bacarmadığımız işlərin məhz Nuran tərəfindən həyata keçiriləcəyini bizə əsas verir düşünməyə, buna inanmağa. Və buna görə də sən bizi tək qoyma qardaşım, sən orada çalış, vuruş, çarpış və mütləq qələbə qazan. Mən müalicə olunub qayıtmışdım Bakıya və girdim ki, kampaniya başlayıb, Hacı Nurana yardım edək. Yəni, Nuranın xəstələnəcəyini heç kəs düşünə bilməz. Nə bilim, mənim üçün o başqa cür bir insan idi və düşünə bilməzdim. Və kampaniya keçirildi, mən də o kampaniya qoşuldum, Park Bolivarda eləmişdir o kampaniyanı. Ondan sonra mənə yazdı ki, Zümrüt xanım, salam, necəsiz, bəs siz bu xəstəlikdən necə qurtuldunuz? Biz yazışmağa başladıq və belə deyək, bir-birimizi ürək-dirək verməyə başladıq Nuranla. Oturduq, düşündük və dedik ki, biz bugünkü gündə Hacı Nurana necə bir dəstək ola bilərik ki, ona xoş olsun ki, doğrudan da bu cəmiyyət, bu millət onu sevir və onu həmişə dəstək durmağa hazırdır. Və elə bir ideya gəldi kollektivindən ki, niyə də biz Hacı Nurana bizim damla bir hədiyəmiz oldu damla formasında və üstünə yazdırdıq ilin xeyriyyəçisi adı. Deyirlər, yaxşılıq əbədi ehtiyatdır. Hacı Nuran televiziyada çalışdığı müddət ərzində öz yaxşılıq ehtiyatını tədarük etmişdir. Nuran sağaldı. Onun şəfa bəxş etdiyi yüzlərlə insanın duası, dostların sədaqəti və təbii ki, Allahın rızası ilə Nuran yenidən əvvəlki həyat ritminə qayıtdı. Nuran sağaldı, şükürlər olsun ki. Və burada Heydər Əliyev Fondunun Nurana olan yardımını mən xüsusilə qeyd eləmək istəyirəm. Leyla xanım Əliyeva Nurana xəstəxanada baş çəkdi. Və mən onda dedim ki, Nuran, bax, sənin elədiyin yaxşılıqlar bu şəkildə qarşıma çıxdı. Şükürlər olsun ki, müalicə normal keçdi. Həm də sözsüz ki, həm insanlar, həm bizim ölkənin rəhbərliyi onu köməkliyə elədi. Və artıq Nuran, o Nurandır ki, hansı ki, yenə də qayğıkeş, əluzadan bir insandır. Təsəvvür elə bilirəm ki, Nuran nələr çəkib. Çünki o da xaricdə uzun bir müddət olub, indi də gedib gəlir, hər zaman kontroldadır. Yaşamaq istəyir, çünki həyatı sevir. Nurana dedim ki, artıq bəzi bu ağır məsələlərdən uzaqlaşmaq lazımdır. Çünki deyilənə görə belə stres altında işləmək özü də insanı stresə salır və bir qədər narahatçılıq olur. Bunu həkimlər də ona qadağa qoyub, bildiyim qədər. Amma Bakıya gələrkən dedi, yox, mən başqa cür heç nə istəyirəm. Mən mütləq o kömək, o işi ki başlamışam, onu da yerinə yetirmək istəyirəm və bunun nəticəsi idi ki, sonradan Həyat Fondu yarandı. Azərbaycanımızın gözüdür, o Azərbaycanımızın fəxridir, o bütün Azərbaycan xalqının bir umud qapısıdır və çox insanı sevindirib, çox insana həyat bəxş eləyibdir və belə bir insan Allah tərəfindən Azərbaycan xalqına verilən bir lütufdur. Hacı Nuran o vaxt gəlirdi bizim radiomuza, bizim radiomuzu dinləyirdi və onun bizə qarşı o münasibət, hər zaman gələndə bizə çoxlu hədiyələr gətirirdi Hacı Nuran. Çox qərib hədiyələr olurdu. Qərib hədiyələri bir sinə idi. Ya insanlara lazım olan cürbəcə vitaminlər, ya da gözəl qələmlər gətirirdi. Və hər gələn adamı da qələm, bilmirəm nəyə görə insanlara qələm bağışlamaq çox sevərdi. Bu mənim ən xoş xatirələrimdir. Və xatirələrimdən biri də o idi ki, Hacı Nuran hələ o vaxt hələ onun bu verilişi yox idi. O vaxt hələ xeyriyyəçilik çox seçilirdi. Və bir gündə mənə təklif etdi ki, Yusif, biz gedəcəyik bir uşaq evinə,
ora mənimlə bərabər gedərsən. Dedim, gedərəm. O vaxt bizimlə bir yerdə böyük ustad qarmon ifaçısı Ənvər və digər müğənnilərimizə gelmiş və biz onunla bir yerdə ora yollandıq. Və mən orada, o deyərdim, ağbabanı görəndən sonra mən onda Hacı Nuranın böyük ürəyinə sanki valeh oldum. Onu bir daha özüm üçün kəşf etdim ki, bu insan nə qədər insanlara sanki şəfqət bəxş etmək üçün dünyaya gəlib Hacı Nuran. Hacı Nuran deyəndə mənim gözüm qarşısında nur üzlü bir insan, xeyirxah bir insan, qəlbi gözəl, təmiz, saf, pak, həzin səsli. Hətta belə deyim, İslami dəyərləri çox sevdiyi üçün və dəfələrlə hac ziyarətində olduğu üçün, yenə deyirəm, onun üzündə çox qəribə bir nur var, hansı ki insanlara hüzün, sakitlik və hardasa sevgi və sevinç bəxş edir. İnsanda belə daxili bir aura deyilən bir amil var. İnsan var ki, onu görəndə çəkinirsən. İnsan var görəndə çalışırsan, qısa danışıb, tez bir zamanda onu ayrılasın. İnsan var ki, hətta yolun o biri tərəfində görürsən, gedir, istəyirsən gedib onunla görüşəsən. Bax, Hacı Nuran sonuncuya aiddir. Hacı Nuran sözün əsl mənasında həm pozitiv olmağına yanaşı, həm də gözəl insan, gözəl dostu. Onun bir efir obrazı var, insanların tanıdığı, sevdiyi və qəbul elədiyi. Mən Hacı Nuranın bugünə qədər etdikləri həqiqətən də çox böyük işlərdir. Məhz Hacı Nurandan sonra bizim elədiyimiz var, hansı ki o xeyriyyə məqsədi ilə proqram hazırlamışıq. O proqramı hazırladıqdan sonra Hacı Nuranın nə qədər əziyyət çəkdiyini, nə qədər zəhmət çəkdiyini, nə qədər o ağır, negativ auraların altında qaldığını mən onda hiss elədim. Və həqiqətən də onda başa düşdüm ki, Hacı Nuran bu illər ərzində nələr çəkib bu proqramda. Hacıda bu necə alınır, nə cür alınır bunu deyə bilmirəm. Amma bu insan hər zaman pozitiv, hər zaman ışıq saçır. Bu, onun simasında hər zaman o Hollywood gülüşü deyirlər. O, hər zaman bu insanın simasındadır. Yaxşı vaxtda da, ağır vaxtlarında da gülüş əskiyə olmur. Hacı tam başqa elə bilir ki, bu insan hansısa bir başqa yerdən gəlib və bizim aramızdadır. Və bizi pozitiv enerji ilə dolduran, bizi pozitiv verən bir insandır. Hacı insanların nəinki yaxşı günlərində, hər də pis günlərində də həmişə yanında olan bir adamdır. Əhvalı, daxili aləmi o qədər işıqlı olan insanlar çox azdır. Və Nuran kimi insanları görəndə doğrudan da insanın üzündə ancaq və ancaq gülüş olur və nə xoş, nə gözəl. Düz 4 gün əvvəl mən səni təbrik elədim. Əslində səhv salmışdım, elə bilmişdim bugünkü gündür sənin ad günün. Amma sən demə düz 4 gündən sonra idi. Hər zaman səni, Nuran, bilirəm ki, çox insanlar sənə qarşı çox səmimi, dürüst və səni sevən insanlar əhatəndə olur. Hər zaman bax belə ol, geyimin kimi həyatın da əlalvan olsun. Bəlaları ən yaxşı bilən bəlalara düçar olanlardır, deyirlər. Onun qarşısına çıxan çətinliklərə baxmayaraq, o öz yolundan dönmədi. Hacı Nuran axır xəstəlikdən sonra yenidən xeyirxahlıq fəaliyyətinə başladı. Qısa zaman ərzində yeni layihə hazırlayan Nuran növbəti dəfə ATV kanalında televiziya tamaşaçılarının qarşısına çıxdı. Onun çoxdankı arzusu artıq reallığa çevrilmişdi. Həyat verilişi yeni yaradılan Həyat Fondunun televiziya layihəsi olaraq meydana gəldi. 2017-ci ilin may ayında fondun təqdimat mərasimi baş tutdu. Təqdimat mərasimində Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyeva, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədət Quliyev, ictimaiyyət nümayəndələri iştirak etdilər. Çoxdan ki, bizim arzumuz yerinə yetir. Biz illərdə 20 ilə yaxındır ki, xeyriyyəçiliklə məşğul oluruq və artıq fikirləşirdik ki, bunu bir cəm şəklində eləyək, bir fond yaradaq və insanlara şəffaf, açıq yoluna köməkli göstərək. Çünki həddindən artıq çox insanlar müalicəyə, əməliyyata ehtiyacı olan insanlardır. Əl tutmaq əlidən qalıb, deyirlər. Amma bizim xalqımızın hər bir nümayəndəsi o qədər qəlbən, o qədər xeyirxahdır ki, o qədər bütün xəstələrə qarşı diqqətlidir ki, məncə bu cür fondun yaradılması çox yerinə düşdü. Çünki inanıram ki, hər bir azərbaycanlı haradasa bir hətta uzaqda, müharibə bölgəsində, özümüzküləri demirəm, hər yerdə nəzə bir xəstə görəndə ürəyi yanır.
öz qonşusuna, öz qonşusunun uşağına, öz doğmasına, özgələrə ürəyi yanır. Və mənə elə gəlir ki, Nuranın hələ 20 il bundan qabaq başladığı bu nəcib iş, o həmişə bilirsiniz ki, xəstələrə dayaq olub, uşaqlara dayaq olub, mənəvi dəstək olub. Və çox sevinirəm ki, onlar Leyla xanımla birgə bu işi başlayıblar və mənə elə gəlir ki, bütün işləri Nuran necə uğurla davam etdiribsə, bu işi də Həyat Fondunu da böyük uğurla həyata keçirəcək. Tək başına kimsə xoşbəxt ola bilməz. Xoşbəxtlik yalnız başqaları ilə birlik içində qazanılır. Hacı Nuran xoşbəxtliyi tək özünə deyil, öz xalqının hər bir nümayəndəsinə arzulayır. Həyat Fondunun qısa müddət ərzindəki fəaliyyəti nəticəsində bir çox soydaşlarımıza yardım olunub. Təşəkkür edirəm birinci növbədə ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevaya. 2017-ci il mənim üçün çox uğurlu il oldu, həm də birinci xanım mənə ev bağışladı, mənzil bağışladı, bilirsiniz. Təşəkkür edirəm ölkə başçımıza, Mehriban xanıma, Leyla xanıma təşəkkür edirəm mənim malicələrimlə bağlı, evladımın malicələri ilə bağlı. Bir də Həyat Fonduna təşəkkürümü bildirirəm. Şəxsən Hacı Nurana təşəkkürümü bildirirəm. Hacı Nuranın əsəyə gətirdiyi və sizlərin bu işdə zəhməti göz qabağındadır, göz önündədir. Ki, xoş bir missiyadır. Yəni, bir insanın həyata qaytarmaq, bir insanın sağlamlığını, çünki hər bir insan üçün onun sağlamlığı hər şeydən öndədir. Təbii ki, bu layihənin ATV-də olması bizim üçün, bir daha deyirəm, əlavə bir məsuliyyət də qoyur üzərimizə ki, artıq insanların, belə deyək, yardım istəyəcəyi, insanların öz sağlamlığını yenidən bərpa etmək üçün müraciət eləyəcəyi daha bir məkan var, o da ki, ATV-də həyat verilişidir. Həyat Fondunun işi çox maraqlıdır və mən ən çox xoşuma gələn tərəfi odur ki, mütləq hər verilişdə bir sənət adamına diqqət ayrılır. Çox önəmli məsələdir. İkinci, mən xoşuma gələn məsələ burada şəffaflıqdır. Yəni, hər kəs sayt vasitəsilə istədiyi xəstələrin öz hesabına pul köçürə bilir. Yəni, burada Həyat Fondu sadəcə informasiya, yəni xəbər verici bir rol oynayır. Bu da elə əvvəldən Nuranın istədiyi bir forma idi. Mən Həyat Fonduna uğurlar arz edirəm. Şimdi nə gözəl ki, Həyat Fondu yarandı və xeyriyyəçi olan, xeyriyyə işləri ilə mükəmməl məşğul olan bir fond yarandı. Və hətta yadımdadır ki, zalda oturarkən ilk hələ bəlkə də mən özüm telefonu əlimə alıb o 999 və bütün bu əməliyyatı özüm apardım maraqlı olaraq, yəni 0-dan 9-a can olan rəqəmlərdən və tez bacardığım qədər dostlarıma, yəni mesaj vasitəsilə, indi əlbəttə ki, o da bizim istəyimizdən asılıdır. Özümü saxlaya bilmədim, tez məlumatlandırdım ki, uşaqlar, bax, belə bir gözəl bir əməllər başlayıb və bu kütləvi şəkildə başlayıb ki, bunun əsas sonunda, yəni bütün bu işlərin inkişafının bəhrəsidir ki, bugün bu fond yaradılıb. Hacı Nuran deyəndə adamın ağlına ilk o fikir gəlir ki, o çox güclü, xarakteri möhkəm bir insandır. Və onun haqqında demək olar ki, Azərbaycanda hər kəs tanıyır və yaxşı fikirlər söylənilir. Bu da səbəbsiz deyil, çünki Hacı Nuran etdiyi yaxşılıqların sayı hesabı yoxdur. Ancaq bilirsiniz, bu görüntüdür, amma görüntünün daxilində bir həmişə əsas olur, səbəb olur. Sən demə, bu ondan irəli gəlir ki, güclü insanlar həmişə xeyirxah olur. Və bax, bu söz, bu fikri mən bütünlüklə Hacı Nurana şamil edərdim. Və Həyat Kollektivi adından, əvvəla onu deyim ki, Həyat Kollektivində hər kəs, yəni bunu mən kollektivin hər bir üzvü haqqında tam ürəklə deyirəm ki, hər kəs onu çox istəyir. Yəni, hər kəs üçün Hacı Nuranın yeri xüsusidir, ayrıdır və mən Həyat Kollektivi adından onu təbrik edirəm. Çoxlu uğurlar arzulayıram və ilk növbədə isə can sağlığı. Və onu da deyim ki, Hacı Nuranın uğurları nə qədər çox olarsa, bir o qədər çox insanın üzü gülər. Happy birthday Nuran, ad günün mübarək, ad günün mübarək, sevimli dostum Nuran,
Nuran, səni təbrik edirəm, əzizim. Sənə can sağlığı arzulayıram və sən bir çox insanların sevimlisisən. Çünki çox gözəl işlərlə, layihələrlə həmişə insanlara tanınmışsan, xeyriyyə işlərinlə. Sənə əlbəttə ki, can sağlığı bizim üçün çox vacibdir. Sən özünü yaxşı hiss etmən, bizim üçün vacibdir sənin həyatda xoşbəxt olman. Əziz dostumuz, hamımızın sevimlisi olan Hacı Nuranın bir doğum günüdür. Onu ürəkdən təbrik edirəm öz adımına, idmançılarına, ona can sağlığı, əsas can sağlığı, işlərində uğurlar, müvəffəqiyyətlər. Allah daim üzərində olsun, qardaş, öpürəm, təbriklər. Mənim yadıma gəlir ki, neçə il bundan əvvəl, hələ illər əvvəl, bacım Nərgiz oxuyurdu, o vaxtlar mahnı gəlirdi, deyirdi tez-tez ki, bəs indi biz xeyriyyə konsertinə gedirik, filan uşaq evinə gedirik. Qocalar evinə gedirik və mən bir dəfə soruşdum ki, Nərgiz nə yaxşı belə tez-tez gedirsiniz, kim təşkil edir? Dedi, ona cavan bir oğlan var, Hacı Nuran, o təşkil edir. Və o vaxtdan Hacı Nuranı üzdən tanısam da, amma adla belə Hacı Nuran, doğrudan da hər insan öz adının mənasını daşıyır həyatda. Nuran, yəni insanlara nur bəxş eləyən, yaxşılıq bəxş eləyən. Həmişə pozitiv, hər kəsə canı yanan, Ali cənab, kübar, savadlı, mədəni, həlim xasiyyət, gülərüz bir insan. Yəni, Hacı Nuranı tanıyan gündən bugünə kimi onun hər kəsin sevinci bölüşməyi asandır. Dərdi bölüşmək, hər adam dərdini, dərd dinləmək bacarır. Görün ki, Hacıda nə qədər böyük ürək, dözüm, səbir var ki, qoy maşallah deyək, göz dəyməsin ona. O neçə illərdir hər kəsin dərdini dinləyir. Həmişə deyirəm ki, sən narahat olma. Hansı çətinliklər olur olsun, sən Allah qoruyacaq. Çünki bu qədər insanların taleyinə sən yanırsan, dünyanə qala bilmirsən. Ömrün müddəti deyil, bu ömrün necə yaşadığın əhəmiyyətlidir. Ömrün 41-ci qışını yaşayan Nuran üçün artıq bütün qayğılar geridə qalıb. İndi yalnız onun qayğısını çəkən bir insana ehtiyac var. Lakin onun qəlbində kimin olduğu hələ hər kəsə sirr olaraq qalır. Hətta ən yaxın dostları belə bu barədə heç nə bilmir. O, ümumiyyətlə sevirdi, hər bir kəsə hansısa bir vaxtını ayırsın. Var, hallar var idi ki, biz oturduqda ki, nəsə onun yanında birlikdə. O çalışırdı, hər bir kəslə bir nəyisə danışsın, bölüşsün. Deyə bilməzəm ki, o konkret bir nəfərə hansısa vaxt ayırırdı. Ancaq sonra eşitmişdim ki, var idi adamlar hansı ki, maraqlı gəlirdi ona. O öz hisslərini belə deyim, çalışırdı, qaçırmağa çalışırdı, gizlətməyi. Nuranın yaxınları bəlkə də hər şeydən çox onun ailə qurmasını arzu ediblər. Nuran isə heç vaxt ürəyində olanı bildirmirdi. Lakin bağça illərindən onu sevən bir qız olub. Nakam məhəbbət. Mən o qızın adını dedim. Nuran da dedi ki, o evlidir. O ərə gedirdi o qız. Uşaqları da var. Və mən dedim ki, bilirsən, mama istəyirdi ki, sən evlənəsən onunla. O da deyir ki, bəs mama mənə niyə demədi? Dedim ki, bax, belə oldu. Mən istəyərdim, mən çox istəyərdim ki, Nuran evlənsin. Ki, o xoşbaxt olsun. Nailə xanımın da, onda ruhu şad olar. Arzularım çoxdur. Ailə qurmaq istəyirəm, əsas. Ən böyük arzumdur, ailə qurmaq. İnşallah. Qismət nə vaxtsa, olacaqsa istərdim, ailə quram. Ata olun, övladlarım olsun. Yaxşı iş görməkdə əziyyət çəksən, əziyyət keçəndən sonra yaxşılıq qalar. Pis iş görüb ləzzət çəksən, ləzzət gedər, pislik qalar. Bu müdrik kəlamı Hacı Nuran sanki bir xeyirxahlıq şuarına çevirir. Lakin həyat bir yoldur. Enişi və yoxuşu var. Odur ki, ötən 41 il sizə nə öyrətdi sualına Nuran Hüseynov bu cür cavab verir. 41 il nə öyrətdi?
41 il həm çoxdur, həm azdır. Yəni, daha çox düşünməyə öyrətdi. İnsanların seçimi öyrətdi. Çətinliklərdən şikayətlənmək onun ruhunda deyil. O hər zaman gələcəyi düşünür, irəliyə baxır və inamını itirmir. İnam və iman Nuran üçün əsas amildir. Bu yolda ona yalnız və yalnız uğurlar arzulamaq qalır. Yaşınız mübarək, hər kəsə doğma olan insan.